Dəyərli izləyicilərimiz, Zabratda 21 saylı poliklinikanın yanı 81 saylı məktəbin yaxınlığında 3 sotda belə bir 2 mərtəbə gözəl super evimiz, villamız deyək də. Satışına gəlmişik, dəyərli izləyicilər. Səhər-səhər tezdən şehirli gəlmişik çəkilişə. Səhər-səhər yuxudan oyananlar, bax bu evi görün, yuxumuz qaçsın da. Bir dənə insana bir dənə emosiya, motivasiya verən, emosiya nə idi? Motivasiya verən bir gözəl bir super evimiz, dəyərli izləyicilər. Bu evimizin, dəyərli izləyicilər, gecə görüntüsü superdir. Bax, həyətimizdə belə bir çardağımız, qaraj hissəsi deyək də ora. Mərkəzi kanalizasiya sistemi. İnanırsan, həyəti o qədər gözəldir ki, evin içini çəkmək istəmirəm də yəni. Həyətdə o qədər oturasan axşama kimi da bu evi tərif edir. Tərifə layiq. Yəni bu ev haqqında bir dənə kitab yazmaq olar, deyim sizə, biləsiniz. Jalüz darvaza sistemi, orta monolit beton, dörd tərəfi kolonla, cütdaş svyaskalarla, yerdən kürsü. Adətən iki mərtəbələrin çoxusu yerdən kürsü az olur. Tam standartlara uyğun yerdən kifayət qədər kürsüsü var. Aşağıda iki dənə, bir dənə belə bir zalımızdır. Bir dənə burada belə bir zalımız. Zəhmət olmasa bir dənə təqdim elə. TV stendlə gələn qonaqlarınızı qarşılayacaq ürək açan bir gözəl bir zalımız, dəyərli izləyicilər. Geniş panorama pəncərələri. Burada belə bir geniş mətbəxi. Qonaq otağına bərabər belə bir geniş mətbəxi. Burada qəşəng bir dənə bu rəngə uyğun mebeli. Membran mərmər, rezapalla mərmər mətbəx mebeli bizim boyumuza. Yenə başla. Axırdan bilirəm ki, ancaq kuxuna mebelini işləyəcəm də mən. Bir dənə hamam sanitar qovşağı, duş kabini ilə bərabər. Burada birinci mərtəbədə istəsəz buranı iş otağı kimi istifadə edə bilərsiniz və yaxud indi evdə yaşlı adamlar ola bilər ki, ikinci mərtəbəyə qalxa bilmir, burada yaşaya bilər. Yəni yataq otağı kimi istifadə edə bilərsiniz. Aşağıda birinci mərtəbə pilləkənin altında kombi sistemi, dəyərli izləyicilər. Qəşəng pilləkənimiz. Yuxarıda da 4 dənə yataq otağıdır. Deməli, hamam sanitar qovşağı ayrı-ayrılıqdadır, dəyərli izləyicilər. Bir dənə zəhmət olmasa təqdimat elə. Mən çəkmir, evi çəkmir. Mən neynirlər? Camaat gündə mənə 100 dəfə görür. Bəlkə də mənə görəndə takipdən çıxırlar. Takip edir. Deyirlər, bu kimdir? Nə, dördüncü otağı çək. Mən niyə çəkirsən? Sənədimiz paket kupça, dəyərli izləyicilər. Ünvan Sabunçu rayonu Zabrat qəsəbəsi. Paket kupça. Gəl bir dənə ətrafda göstər. Hamı elə bilir ki, bu ev səhradadır. Gəl bir dənə göstər, baxsınlar. Görsünlər ki, ətraf hamısı yaşayışdır. Mən elə çəkəndə bütün izləyicilərim elə bilir ki, mən düzəlikdə çəkirəm. Qiymət 230 min manat. Real alıcılarımızda da endirim var. 2 mərtəbə, 6 otaq. Düşdü mü aşağıda? 3 sotda. Paket kupça, dəyərli izləyicilər. Orta monolit beton. Məktəb, 81 saylı Rus sektoru məktəbi var burada. Çox adamlar Zabrat ərazisində həmən ərazini istəyir. Ayxanın yanında. Ayxan hara, bura hara? Məzələrsən sən. Ayxan haradadır? Sağ olun, salamat qalın.